Ukraynalı döyüşçülər işğalçı Rus ordusunun daha iki hərbiçisini əsir götürüb. Kiçik çavuş olan əsirlərdən biri Rus ordusunun Ukraynada törətdiklərinin cinayət olduğunu etiraf edib. Əsirlərin görüntülərini təqdim edirik. Кто по званию? А? Младший сержант. А с какой целью сюда пришел? А? Не, братан. Команду дали? Ты понимаешь, что я не представляю? Я не представляю.